çiçeğe ruh getirir her kalbe her dineye. Bir renk verir bahar her bir çiçeğe ruh getirir her kalbe her dineye. Ben çatarım. Erbedin Musiki Unutulmaz Sesler Karifeyler Space Radyosu'nda saat 11'den 12'ye dek Düşünceler Gülbenaz Hanım, bu bizim verişin anonsu Emine Eşif kızının ifasında, Respublikanın xalqa artisti Emine Eşif kızının ifasındadır. Mən bunu niyə qeyd edirəm? Bugün dinləyicilərimiz də bilsinlər, Emine xanım Yusuf kızının anadan olduğu gündür. Biz ona can sağlığı arz edirik və yaradıcılığında daha böyük uğurlar arz edirik və təbrik edirik Emine xanımı. Və bir telefon zəngimiz də var, onu da qəbul edək. Qurban müəllim, alo? Bəli. Salam Qurban müəllim. Salam, salam Azad müəllim. Qurban müəllim, bizim bugünkü verilişimizin qonağı, yəni sizin kəndinizin sakini deyil, belə deyil də. Daha doğrusu verilişimizi həsr etmiş Həcbaba müəllimə. Həcbaba Həsənov, o da ki, Əhmədli kəndinin sakini olub, Əhmədli anadan olub. Bəli. Və onun qızı da Gülbəniz xanım bizim verilişin qonağıdır. Bugünkü verilişimizin, yəni verilişimizi ona həsr etmiş. Mən istədim ki, siz Həcbaba müəllim haqqında öz xatirələrinizi deyəsiniz. Buyurun Qurban müəllim. Mən elə bir xatirə deyəcəyəm ki, Buyurun. Bu heç vaxt efirdə səslənməyib. Nə danışırsınız? Gülbəniz xanım da onu bilməyib. 1947-ci il idi. Noyabrın 6-sı. Oktyabr inqilabının 20 illiki münasibəti ilə Filarmoniyada Hacıbaba Həsənovun rəhbərlik etdiyi xalq çalğı alətləri ansamblının konserti oldu. Mən də o konsertin, necə deyərlər, ansamblının üzvü idim. Orada Hacıbaba Həsənovun Bən Ölkəm mahnısını oxudular. Rəhmətli mərhum dahi bəstəkarımız Üzeyir Hacıbəy də onu dinlədi. Və dedi ki, bu gəncin onda Hacıbabanın 22 yaşı var, 25 yaşı var idi. Dedi ki, bunun gələcəyi var. Bu mahnıları ki, belə bu gənc bəstələyir, gələcəkdə xalq bunun mahnılarından zövq alacaq, ruhlarını qıdalandıracaq.
Ben bir de onu elave etmek istiyorum ki hiç kim bunu bilmiyor. Çünkü uzun iller o ansambulda iştirak etmişiz. Hacı Baba müəllim tekçə psikolog, həkim, bəstəkar yox. Eyni zamanda onun piyesleri de vardı. Şeyh Rəhmətullah adında bir komediya yazmışdı. Ne danışırsınız? Qurban Bəyim, siz elə gözəl məlumatlar verdiniz. Ben buyurun, dinləyirsiniz. Bunları yani demeyiblər, etirə çıxmayıb. Çünki mən Hacı Baba müəllimin bəstələdiyi mahnılarının ilk ifadəsi mən olmuşam. Sonradan başqaları... Siz oxumuş onun mahnılarını, Qurban Bəyim. Siz oxumuş onun mahnılarını, Qurban Bəyim. Efirdə yox. O bəstələrdən sonra məni oxudurardı və məndən dinləyərdi. Aydındır, aydındır. Mən efirə çıxmamışam onu. Belə ki, mənim elə səsim olmayıb. Səsim zil idi. Amma necə deyərlər, məlahəti olmadığına görə. Demək istəyirəm ki, Hacı Baba müəllim bir insan kimi də, necə deyərlər, gənclərlə, gənc yaşlılarla yaşlı kimi rəftar eləyərdi. İnsiyyətə girib münasibət bəsləyərdi. Ümumiyyətlə, müharibə qurtarandan sonra intibah devrində Əhmədli qəsəbəsinin sakinlərinin intibah devrini işıqlandıran, çiçəkləndirən məhz Hacı Baba Həsənoğlu. Bunu heç kim inkar eləyə bilməz. Çünki ömrünün 30 ilini Əhmədli kənd qulubunda o vaxtı Kirovun adını daşıyardı. O qulubun səhnəsində mədəni marif işlərini inkişaf etdirən məhz Hacı Baba Həsənoğlu. Qoy onun ruhu şad olsun. Çox sağ olun. Və bu verilişi təşkil eləyənlərə mən sakinlərimiz adından öz təşəkkürümü bildirirəm. Minnətdarım. Sağ olun. Qurban müəllim. Bəli. Sizin bu gözəl xatirələrinizə görə minnətdarlığımı bildirirəm sizə. Çox sağ olun. Sağ olun. Sağ olun. Təşəkkür edirik Qurban müəllim. Doğrudan da çox maraqlı məlumat verdi. Yəni bu vaxtda heç Gülbənsan siz özünüz heç, də bilmirsiniz. Heç mən özüm bilmirdim ya. Dahi bəstəkar Üzeyir Hacıbəyə qiymət verir. Bu çox böyük. Ona görə atam onu çox sevirdi. Həmişə onu xatırlayırdı. Sentyabrın 18-i. Mən indiyəcən hər gün, elə bil ki hər il sentyabrın 18-i bu elə bil ki mənim qulağımda səslənir atam. Və bir mahnısını səsləndirək Hacı Baba müəllimin Əbülfət Əliyevin ifasında Ellər gözləyir. Sensiz her dakikam birle dönüyor. Sensiz her dakikam birle dönüyor. Gel bizi sevgilim eller gözleyir ama silmezsin mahzunluk köller yüzleyir. Gel bizi sevgilim eller gözleyir ama sinesi mehsulu çöller gözleyir. Kent yolunda küley dolaşır. Geniş kent yolunda küley dolaşır. Ağaçta yarpaklar hey pıçıldaşır. Ağaçta yarpaklar hey pıçıldaşır. Bu yaşıl zeminler